Sumqayıt Şəhidlər Xiyabanında təmir, bərpa və yenidən qurma işləri davam etdirilir. Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov aparılan işlərlə tanış olub. Məlumat verilib ki, Şəhidlər Xiyabanında bir sıra dəyişikliklər həyata keçiriləcək. Xiyabanın girişində ağır konstruksiyalı müxtəlif atributlar, fiqurlar olacaq. Orta hissədə daim vətənin müdafiəsinə hazır olmanın dinamikasını göstərən əsgər heykəli qoyulacaq. Bununla yanaşı xiyabanda hündürlüyü 30 metrə çatacaq bayraq dirəyi ucaldılacaq. Xiyabanın girişində inzibati otağın tikintisi də aparılır. Sağ və sol hissədə müxtəlif atributların, fiqurların quraşdırılması da nəzərdə tutulur. Ərazidə yaşıllıq örtüyü salınacaq. İşıqlandırma sistemi daha da müasirləşdiriləcək. İşlər yüksək sürətlə həyata keçirilir. Bildirək ki, Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad edilməsi uğrunda sentyabrın 27-sindən başlanan vətən müharibəsində Sumqayıt şəhəri kəndləri də şücaət və qəhrəmanlıq göstərib. Ölkəmizin hər yerində olduğu kimi Sumqayıt şəhərində də şəhidlərimizin xatirəsi daim əziz tutulur. Elə bunun bariz nümunəsi Sumqayıt Şəhidlər Xiyabanıdır. Şəhər İcra Hakimiyyətinin rəhbəri mütəmadi olaraq xiyabana gəlir. Aparılan işlərlə bağlı tapşırıq və tövsiyələrini verir. Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi ilə Müzəffər ordunun qısa zamanda əldə etdiyi nailiyyətlər, peşəkar idarəçilik, döyüş hazırlığının və hərbi vətənpərvərlik ruhunun daima yüksək olması imkan verdi ki, biz torpaqlarımızı düşmənlərdən azad edək. Hər bir Azərbaycan vətəndaşı artıq əmindir ki, hazırki mürəkkəb tarixi şəraitdə ölkəmizin ərazi bütövlüyünün bərpası, Ali Baş Komandan İlham Əliyevin güclü siyasəti və iradəsi, ordumuzun əzmi və qətiyyəti, xalqımızın həmrəliyi sayəsində mümkündür. Məhz Azərbaycan oğullarının igidliyi sayəsində bugün ərazi bütövlüyümüz bərpa edilib. 44 günlük vətən müharibəsində canı və qanı bahasına ərazi bütövlüyümüzü bərpa edən hər bir əskər və zabitimiz bizim qürurumuzdur. Şəhidlərimiz unudulmur. Bəşəriyyət var olduqca onlar bizim qəlbimizdə əbədi yaşayacaq. Onu da qeyd edək ki, Sumqayıt Şəhidlər Xiyabanı 1992-ci ildə yaradılıb və burada 510 şəhidimiz uyuyur. Kəmistan Fikrətli Elbrus İsmailov, Dünya TV.